Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Söyləş proqramının növbəti buraxılışında xoş gördük sizləri. Düz 10 il öncə, məhz bu günlərdə, yəni 2006-cı ilin may ayının 22-sində Hicri Şəmsi təqvimlə Xorda dayının biri Güney Azərbaycan tarixinə möhtəşəm bir hadisə ilə yadda qaldı, yəni hadisə ilə düşdü və müasir Güney Azərbaycan mübarizə tarixində bir xordat və yaxud da başqa dildə desək, oyanış hərəkatının əsasını qoydu. Nə baş verdi həmən günlər və o günlərə qədər ki, uzun illər Pəhləvi rejimi dönəmindən ta İran İslam Respublikası yaranandan sonra da davam edən bir şovinist düşüncəyə qarşı millət ayaqlandı, millət ayağa qalxdı və öz haqq səsini bütün dünyaya ucaltdı. Artıq həmin hadisədən, yəni İranın rəsmi dövlət orqanı olan İran qəzetində Azərbaycan türklərinə qarşı təhqirdən sonra ayaqlanan Təbriz, Urmiyə, Qoşaçay, Sulduz, Ərdəbil, Zəncan və başqa şəhərlərimizdəki xalq ayaqlanmaları, xalqın öz haqlı hüququnu müdafiə etməsi və şovinist düşüncəyə qarşı etiraz aksiyaları sonucda bütün dünyada mən də varam, haray-haray, mən türkəm deyə Güney Azərbaycan türkünün fəryad səsinə biganə qalınmağa səslədi. Bugün artıq o tarixdən 10 il keçir və 10 il ərzində Güney Azərbaycan Milli Azadlıq Hərəkatı nələri əldə etdi, nə qazandı və bugün Güney Azərbaycandakı Milli Azadlıq Hərəkatı Quzey Azərbaycandan necə görünür? Bu barədə danışmaq üçün verilişimizə Türkistan qəzetinin baş redaktoru, eyni zamanda Ortaq Dəyərlər İctimai Birliyinin sədri, hörmətli Aqil Camalı dəvət edəmiş. Aqil bəy, xoş gəldiniz. Çox sağ olun, təşəkkür edirəm dəvət üçün. Bu əslində bir bayramdır, yəni şəhidlərimiz oldu, onların ruhunu proqramın əvvəlində. Şad olsun deyirik, onların ruhu şad olsun, onların getdiyi yol, yolları davamlı olsun deyirik. Amma üst-üstə bir Güney Azərbaycanın milli düşüncə tarixində, milli mübarizə tarixində böyük bir hərəkatın, böyük bir səhifənin əsasını qoydu. Ona görə bu həm də bir bayramdır, bayram əhval-ruhiyyəsində qeyd olunmalıdır. Siz də bu məsələdə Güney Azərbaycana dəstək Azərbaycandan istər media dəstək, istər mənəvi dəstəkdə özünə məxsus rolu olan bir insansız və bugün bu önəmli gündə sizinlə birlikdə bu verilişi paylaşmaq gerçəkdən xoşdur. Aqil bəy, 10 il bundan qabaqki hadisələri hamımız bilirik. 10 il bundan əvvəl Güney Azərbaycan türkü artıq İran İslam Respublikası dönəmində belə davam edən o şovinist, şubiyyə, panoramist düşüncəyə qarşı bir ayağa qalxdı və öz sözünü dedi. Sizcə 10 il ərzində Güney Azərbaycan hərəkatı haradan hara gəlib? Bir ötəri ekskurs eləyək bu məsələyə. Rüfət bəy, bir də təşəkkür edirəm dəvət üçün. Siz qısaca ekskurs elədiniz, həmin o hadisələrin xronologiyasını xatırlatdınız. Həqiqətən də bu ötən 10 il müddətində biz müqayisə eləsək, Güney Azərbaycandakı hərəkatları ötən əsrin əvvəlindən, ötən əsrin sonuna olan 100 illik hərəkatla müqayisə eləsək, istər deyək ki, Xiyabani dövrü, Səttarxan, Şəvəri filan. Bunları üst-üstə gəlib o 100 illik bir dövrünü müqayisə eləsək, 10 ildə çox qısa, yəni böyük bir yol məsafə qət olundu. Yəni 100 illə müqayisədə daha çox məsafə qət olundu. Bu baxımdan sizin 22 may hadisələrini, o vaxtki olayları bayram kimi qeyd eləməyiniz və bunun üçün də xalqımızı təbrik etməyiniz həqiqətən öz yerində olan bir məqamdır. Mən də hesab edirəm ki, ağrılı acılı olsa da, itkilərimiz olsa da həmin günlərdə şəhidlər versək də, əgər bir şəhidlik məqamı, bir itkilər nəticədə gətirib bir qələbiyə səbəb olursa, necə ki 20 yanvarda biz o qədər şəhidlər verdik, amma onun nəticəsində Azərbaycan öz istiqlaliyyətini bərpa elədi. Eyni zamanda 2006-cı il 22 may hadisələrinin də mən hesab edirəm ki, 10 il geriyə baxanda böyük nəticələri ortadadır. Bugün də biz o nəticələri görürük və onun üzərində Güney Azərbaycandakı milli hərəkat öz mübarizəsini davam elətdirir. Bu baxımdan biz 22 may hadisələrini həqiqətən də bir milli oyanış, milli dirçəliş günü kimi qeyd eləməyə, bayram kimi də, önəmli bir gün kimi də qeyd eləməyə haqqımız çatır. Ümumi 10 illik prosesə baxanda biz bu məsələni, bu prosesi təkcə bir kənardan baxan, nəzəri olaraq öyrənən insanlar yaxud da biz birlikdə demək olar ki, olmamışıq. Bu və digər şəkildə bu prosesin içərisində olmuşuq həmçinin.
Ona görə də bu proses bizə daha doğmadır, daha yaxınla bilirik. Onun yalnız müəyyən, belə deyək də, başqaları üçün, dünya mediyası, Azərbaycan mediyası üçün müəyyən hamıya maraqlı olan xəbərlər olanda bizim üçün maraqlı olmuyor. Biz də bu ötən il, o 10 illikdə hər gün Güney Azərbaycandakı gedən proseslər, istər qalxmalar, emmələr, hər bir məqam bizim üçün maraqlı olub, eyni zamanda izlənilən olub. Ona görə də biz bu prosesləri daha belə də yaxından izləmək imkanımız olub. 2006-cı ilin may hadisələrindən sonra Güney Azərbaycandakı milli hərəkat yeni bir keyfiyyət mərhələsinə qədəm qoydu. Həmçin burada bir müasir çağdaş dünyanın tələblərini də öz içərisinə alaraq modern bir hərəkat kimi ortaya çıxdı. Əgər 2006-cı il hadisələrinə qədər, o günlərə qədər Güneydəki zaman-zaman davam eləmiş milli hərəkat ədəbiyyatda, şeirlərdə, şeiriyyatda, deyək ki, musiqidə özün göstərirdisə, daha çox biz Güney deyəndə Şəhriyar, Səhənd və digər ədəbi insanların simasında bu hərəkatı görürdüksə, amma 2006-cı ildən sonra Güney Azərbaycan faktoru bir siyasi mahiyyət olaraq təkcə Azərbaycan üçün, İran üçün deyil, bütün ölkədə dünyanın gündəminə təqdim olundu ki, bu ölkədə belə bir problem var, tarixi problem var, tarixi ədalətsizliyi ortadadır. İndi bunlar kimsə buna göz yumdu, kimsə görməzdən gəldi, bu onların öz işi, yəni kənar güclərdən söhbət gedir. Amma nəticə etibarilə hər bir şəxsin, hər bir bölgənin, qurumun, beynəlxalq təşkilatların daha çox məlumatı oldu ki, bu ölkədə belə bir, deyək ki, insan haqları ilə bağlı, dil, deyək ki, haqqı, təhsil haqqı, ən azı, yəni bu minimum, deyək ki, tələblər deyirəm ki, bunlarla bağlı belə problemlər var. Bunu ən azı problem səviyyəsində bildirər. Ona görə 2006-cı ilin 22 may hadisələri, demək olar ki, Güney Azərbaycandakı milli hərəkat üçün bir təkan rolunu oynadı, yeni bir, modern bir hərəkat başlaması üçün təkən rolunu oynadı və bugün də bu hərəkat demək olar ki, konkret bir təşkilat içərisində olmasa da, onun konkret, deyək ki, hamı tərəfindən qəbul edilmiş lideri və liderləri olmasa belə, bir ümum xalq hərəkatı olaraq kütlələr içərisində davam edir və sanki bunu hansısa bir ruh özü idarə eləyir. Parçalanma yoxdur, fərqli fikirliklər yoxdur. Vahid məqsədə doğru 7-dən 77-də insanlar bu və digər şəkildə istər, deyək ki, idman yarışlarında, istər bir rəsim sərgisində, istər yəni, bir bəhanə tapar, yəni, bir imkan tapan kimi həmin o daxili enerjini orada nümayiş etdirməyə çalışırlar. Bəli, çox gözəl. Yəni, əslində, hər zaman güneyli soydaşlarımız quzey ilə bağlı gözləntiləri çoxdur. Mən istəyərdim növbəti suala keçməmişdən qabaq, qısaca arayış verim ki, Quzeyin güneyə baxışı, Quzeydə yəni 50 milyon Azərbaycan türkünün yeganə müstəqil vətəni, dövləti və eyni zamanda bütün Azərbaycan türklərinin vətəni sayılır bura. Yəni gəlib getmək üçün hər hansı bir problemlər yoxdur. Düzdür, bəzi siyasi, güneyli siyasilərimizə qarşı Quzey Azərbaycanda da müəyyən qadağalar tətbiq olunub. Yəqin ki, yaxın zamanlarda onların da həllinin şahidi olacaq. Amma güneyli soydaşlarımız çox zaman haqlı olaraq bizləri qınayırlar ki, yəni quzeylilər qınayırlar ki, siz güneyə sahib çıxmırsınız. Yəni dövlət səviyyəsində, hakimiyyət səviyyəsində haqlıdırlar. Çünki bizim qanunvericilik bazamız belə buna imkan vermir ki, dünyada yaşayan soydaşlarımızla bağlı onlara bir soydaş deyə öz vətəndaşımız kimi müraciət edək, öz soydaşımız kimi müraciət edək. Çünki mən hər zaman bütün çıxışlarımda da deyirəm ki, 2002-ci ilin dekabrında Azərbaycanda xaricdə yaşayan azərbaycanlılar haqqında dövlət siyasəti qanunu qəbul olunub. Həmin qanunda da Azərbaycan SSR vətəndaşları vaxtda olanlar soydaşımız, vətəndaşımız hesab olunur. Yəni, xaricdə yaşayan azərbaycanlı hesab olunur. Amma 35 milyondan artıq Güney Azərbaycanda, yarım milyon Borçalıda, 10 minlərlə Dərbənddə, dəqiq sayı, indi orada da problemlərimiz kifayət qədərdir. Olan insanlarımız soydaş sayılmır, yəni xaricdə yaşayan azərbaycanlı sayılmır. Yəni bugün Türkiyədə, qardaş Türkiyədə belə 5 milyona yaxın insan özünü azərbaycanlı deyil. Yəni Qars mərkəzli, İqdır mərkəzli, özəlliklərin bölgədir. Yəni bununla bağlı güneyli soydaşlarımız da haqlıdırlar. Amma
Bir məsələn bu proqramdan da istifadə edib deyirəm, yəni sizin də burada olmazdan deyirəm ki, Azərbaycanda Güney insanımız, sıravi insanımız, yəni özəlliklə media mənsubları və ictimai siyasi xadimlər, mən çox böyük cəsarətlə deyərəm ki, heç birisi üçün Güney Azərbaycan fərqli bir yer deyil. Yəni vətənimizin bir parçasıdır. Güney Azərbaycanda kiminsə barmağı qanasa bizim ürəyimiz qanayar. Yəni bizim yanaşmamız Güney Azərbaycanla bağlı budur. Bax bu məsələdə Türkistan qəzeti olaraq sizin də artıq bundan əvvəl qəzet formasında indi artıq sayt kimi fəaliyyət Güney Azərbaycan bölməsi var orada. Türkistan qəzeti olaraq Güney Azərbaycana dəstəkləriniz nədən ibarətdir? Mən istəyirəm ki, güneyli soydaşlarımız da bunu eşitsinlər. Bizim fəaliyyətimizlə bağlı siz qeyd elədiniz. Yəni mənim özümün o barədə biraz daha geniş danışmağım bir qədər bəlkə təvazökarlıqdan kənar olar, amma qəzetimizin də bu il 10 illik tamam olur. Elə 2006-cı ilin 11 iyununda qəzetimiz fəaliyyətə başlayanda təxminən Oyanış hərəkatının yaşıdır. 22 may hadisələrinin biz çox böyük əhval-ruhiyyəsi içərisində demək olar ki, ilkin başlayanda da bizim qəzetimiz daha çox manşetlər də daha çox bu 22 may hadisələri və onun yaratdığı nəticələrə həsr olunurdu. Ona görə demək olar ki, elə bu il həm bizim qəzetimizin eyni zamanda 22 may hadisələrinin 10 illiyi tamam olur. Qəzetimiz başlayan ilk gündən etibarən qəzetimizdə bir səhifə 20 Güney Azərbaycan səhifəsi olur. Düzdür, biz manşetdə də, başqa səhifələrdə də Güney Azərbaycan xəbərlərini vermişik. Amma diqqəti bu, deyək ki, bu faktora çəkmək üçün ona görə biz ayrıca bir Güney Azərbaycan səhifəsi açmışıq və demək olar ki, bu 10 ildə hər bir sayında heç bir istisna olmadan bir səhifə Güney Azərbaycandan son xəbərlər gedibdir. Eyni zamanda da qeyd elədiyiniz kimi bizim saytımızda artıq Türkistan info saytı ötən ilin dekabrından fəaliyyətə başlayıb. Orada da biz ayrıca Güney Azərbaycan bölməsi yaradılıb. Eyni zamanda da ayrıca bir farsça xəbərlər verilməsi də var. Burada da məqsəd odur ki, bilirsiniz ki, indiki internet mediasına daha çox kütləvi axın var. İnsanlar, sadə insanlar artıq hər biri informasiya əldə etmək üçün imkanları asanlaşıbdır. Ən ucqarlarda belə insanlar daşıdıqları mobil deyək ki, telefon vasitəsi ilə rahat şəkildə internetə girib informasiya ala bilirlər. Biz bu imkandan istifadə edərək çalışırıq ki, günlük informasiya axını içərisində, istehsalı içərisində Güney Azərbaycandan olan önəmli xəbərləri də bu informasiyanın içərisində ötürək Güney Azərbaycan insanında o Güney Azərbaycan hissiyatını formalaşdırmağa çalışaq, orada baş verənlər, oradakı insanlar kimdir, tanısınlar, hətta sənətçiləri biz çalışırıq, tanıtdıraq. Çünki Güney Azərbaycanda həqiqətən çox talantlı musiqi sahəsində, rəsim sahəsində, film, bəli, ümumiyyətlə incəsənətin ən müxtəlif növlərində onlar düzdür, dünyaya çıxanda bir çoxları İranı təmsil edirlər, İran adı ilə çıxırlar. Amma əslində, yəni biz oradakı o soydaşlarımızı tanımalıyıq, onlarla fəxr etməliyik. Eyni zamanda İranın kənarında da, yəni Güney Azərbaycan əsilli olan çox saylı sənət adamları var ki, biz onları da təqdim etməyə çalışırıq. Amma əsas ağırlığımız dediyimiz kimi Güneydə gedən o hərəkat, onun mənsubları, onların, deyək ki, onlara qarşı olan o təzyiqlər, həbslər. Bu günlərdə bir faktı qeyd elədik. Xanımın, deyək ki, oğurlanması seçkilərdə dərhal o xəbəri işıqlandırdınız. Təşəkkür edirəm. Bəli, iştirak edən xanımın heç bir xəbər vermədən, yəni o dövlət tərəfindən oğurlanması. Yəni bu kimi hadisələri biz çalışırıq ki, Quzey Azərbaycan insanı artıq öz hadisəsi kimi, sanki Quzey Azərbaycanda baş vermiş hadisələr kimi oxusunlar, maraq göstərsinlər, qəbul etsinlər. Ümumi qeyd edə bilərəm ki, bu 10 illik, indi biz 10 illiyi ümumi müzakirə edirik. Artıq Quzey Azərbaycan oxucusunda da müəyyən bir formalaşma gedir. Yəni o tayda baş verən hadisələri özününkü hesab etmək. Ən azı bu rəylərdə özünü göstərir, təpkilərdə özünü göstərir, paylaşımlarda, yəni bizim Güney ilə bağlı verdiyimiz xəbərlərə paylaşımlarında özünü göstərir. Doğru. Ki, artıq qonşu ölkədə, yaxud da orada bizim soydaşlarımız yaşayır tipində deyil, orada biz özümüzük, biz yaşayırıq düşüncəsi ilə artıq insanların yanaşmasını şahidi oluruq. Bu baxımdan demək olar ki, bu ötən 10 illik müddətdə artıq
Azərbaycan insanında da, yəni Quzey Azərbaycan insanında da bir güney düşüncəsi formalaşmaqdadır. Çox gözəl. Mən gerçəkdən, yəni soydaş proqramının izləyicilərinə də demək istəyirəm ki, elə Soylə Kargərin xəbəri ilə bağlı dediniz. Azərbaycanın çox bəzi saytlar var ki, güney məsələsinə bayaq qeyd etdiyim kimi biganə deyillər. Amma bəzi saytlar da var ki, sizin saytınız kimi bu məsələdə avantqard rolunu oynayırlar. Dərhal güneydə gedən hadisələrə reaksiya vermək, yəni fürsətdən istifadə edib Türkistan saytının timsalında digər güney və milli davaya, güney davasına dəstək olan saytlara da öz təşəkkürümü bildirmək istəyirəm ki, əslində bir mənəvi borcudur hər kəsin. Biri saytı ilə kömək eləyir, biri siyasəti ilə kömək eləyir, biri başqa vasitələrlə kömək eləyir. Quzey Azərbaycanda güney ilə bağlı formalaşan düşüncə budur. Güney Azərbaycan insanı öz ilkin haqlarından məhrum edilib və o haqlar tanınmalıdır. İran prezidenti, hazırki prezident seçki qabağı kampaniyasında 2013-cü ildə bununla bağlı vədlər verdi. Çox təəssüflər olsun ki, həmin vədlər nə o, nə Urmiya gölünün qurudulması ilə bağlı prosesin qarşısının alınması, nə də vətəndaş haqlarının təmin olunması ilə bağlı verilən vədlər yerinə yetirilmədi. Biz quzeyli olaraq, biz quzey mediyası olaraq bu haqları soydaşlarımız haqq etdiklərinə görə onların yanında durmağa borcluyuq. Amma güneyin siyasi palitrasını, güneyin siyasi hakimiyyət formasını dəyişmək güneyli soydaşlarımızın öz işləridir. Sabah güneydə nələr, nə baş verəcəksə onların iradələri qarşısında boynumuz qıldan incədir və bizim yanaşmamız bundan ibarətdir. Hər halda bunu deyə bilərəm ki, Güney Azərbaycanda proseslər, siz qeyd etdiyiniz ki, 10 ildə öz apogeyinə çatmayıb, amma inkişaf etməkdədir. Sizcə bir həm jurnalist kimi, həm ictimai fəal kimi güneydəki hadisələrin gələcək perspektivini necə görürsünüz? Siz seçkilərdən bəhs elədiniz, İranda keçirilən seçkilər vaxtı verilən vədlərdən. Əslində qalsa, bu vədlərin özü belə 22 may hadisələrinin doğurduğu müsbət nəticələrdir. Çünki geriyə baxsaq 2006-cı ildən əvvələ heç zaman İranda keçirilən prezident seçkiləri zamanı namizədlər gəlib Azərbaycan türkçəsində topluma xitab etməzdi. Doğru. Yəni 2006-cı ildən bu yana İranda 2 dəfə prezident seçkisi olub, 2 dəfə deyək ki, parlament seçkisi olub və o zaman və bu müddətdə namizədlər gəlib xalqdan dəstək almaq üçün onun öz dilində ona xitab eləyib və onun milli mədəni haqları ilə bağlı çoxsaylı vədlər verib. İndi onu bir kənara qoyuruq ki, bu vədlər sonradan nə qədər icra olunub. Amma əslində qalsa biz belə deyək ki, bir qədər emosional yanaşmasaq və təhlil etmək baxışından yanaşsaq görərik ki, müəyyən irəliləmə, yəni müəyyən irəliləyişlər də olub, müəyyən nəticələr də əldə olunubdur. Deyək ki, müəyyən yer adlarının bərpa olunması ilə bağlı, müəyyən deyək ki, musiqi qrupları var, deyək ki, milli folklora aid olan nümunələrin gənclər arasında təbliği, kurslar filan bu məsələlərlə bağlı da irəliləyişlər əldə olunub. Ona görə bunun üçün də, hamısı üçün də 22 may hadisələrinə biz borçluyuq. Yəni xalqımız borçludur ki, həmin gün verilən şəhidlərin hesabına, xalqın o cür ayaqlanmasının hesabına bu gün artıq Güney Azərbaycan gəncləri çox sərbət şəkildə deyək ki, küçələrdə, toy düyünlərdə, stadionlarda milli şüarları səsləndirə bilirlər. Azərbaycan kəlməsini çox sərbət şəkildə işlədə bilirlər. Bundan sonraki proseslərin, bundan sonraki inkişafı ilə bağlı demək olar ki, artıq geriyə yol yoxdur. Yəni, təkcə bunu İran dövləti istəsə belə artıq dünyada İrandakı proses, İran özü, necə ki, bütün dünya ölkələri artıq açıq bir cəmiyyətlər halına gəliblər. Və ayrıca götürülmüş bir ölkə kimi bundan sonra təsəvvür etmək olmaz. İranda yaşayan Azərbaycan türkləri də artıq qloballaşmış dünyanın insanları olaraq özlərini deyək, təsəvvür edirlər və bu prosesdə iştirak edirlər. Ona görə də onları yenidən deyək ki, hansısa yad ideologiyalara aldadıcı dini, deyək ki, məzhəbi ideologiyalara aldatmaq, əsas xəttdən, yoldan döndərmək mümkün deyil. Müəyyən orada yaş kateqoriyalı var ki, deyək ki, yaşlı insanlar biraz o klassik düşüncə ilə əvvəlki deyək ki, yaşam tərzinə biraz sadiqdirlər, amma müasir gənclik siz özünüz də çox yaxşı bilirsiniz ki, daha dinamikdir. Bəli, dinamikdir, eyni zamanda milli ruhlu gənclikdir.
Ona görə də gələcəkdə gənclərin olduğu üçün mən çox belə deyək optimistəm, çox, çox əminəm ki, yalnız proses ona doğru gedir ki, Güney Azərbaycanda və ümumiyyətlə İranda yaşayan Azərbaycan türkləri bir toplum olaraq, xüsusilə də ölkədə böyük əksəriyyəti ilə təşkil edən bir toplum olaraq getdikcə daha çox toparlanacaqlar, daha çox milli gücü ortaya qoyub və hədəflərinə doğru daha yaxın məsafələr qət edə biləcəklər. İnşallah. Aqil bəy, sözcə qüvvət olaraq ötən parlament seçkilərində Güney Azərbaycandan onlarla milli fəal parlamentə namizədliklərini irəli sürdülər. Təbii ki, İranda bir Nigahban Şurası var, yəni Konstitusiya Nəzarət Şurası da əslində. Seçki onun filtrindən keçir, onların namizədlikləri qəbul olunmalı. Amma çox fərəhləndirici haldır ki, bu da məhz 2006-da başlanan Oyanış hərəkatının bir təntənəsi idi ki, ötən il parlamentə gedən milli fəalların əksəriyyəti öz platformasını 1945-ci ildə Azərbaycan Milli Hökumətinin platforması deyə irəli sürdülər. Yəni, bu çox böyük əldə olunmuş nailiyyət idi. Bilirsiniz də, İranda bir siyasi partiya var, o da Cumhuri Partiyasıdır və digər siyasi partiyaların fəaliyyətinə və yaxud da siyasi qurumların fəaliyyətinə heç bir imkan verilmir. Amma bizim milli fəallarımız məhz 2006-cı ilin Oyanış hərəkatından ilham alan yeni qamoqçular 3 il öncə yeni bir hərəkatın əsasını qoyduqlarına görə hərəsinə 9 il öncə buradan onları böyük sayğı ilə yad edirik. Yəni, bugün Tehran məhbəslərindədir Mahmud Fəzli, Yürüş Mehrəlbəyli, Behbud Quluzadə, Savalan bəy, eyni zamanda Lətif Həsəni. Onlar öz mübarizələrini zindanda belə davam etdirirlər və ötən günlərdə yenidən tanınmış milli fəal Abbas Lisaninin həbs olunması ilə bağlı azlıq aksiyasında 11 milli fəalımız, yəni zindanda olan milli fəalımız onlara qoşulub. Biz də fürsətdən istifadə edək, elə bu proqramımızdan istifadə edək, onlara da bu qəzaları mübarək olsun deyək və yəqin sizin də deyəcək sözünüz olacaq. Bizim milli fəallarımız Azərbaycanın, Güney Azərbaycanın gələcəyi üçün bizə sağlam lazımdılar. Onların azlıq aksiyasını təqdir edirik, amma onların sağlam olması üçün də tezliklə azlıq aksiyasının dayandırılmasını düşünürük və təbii ki, onların hər birinə bu cəsarətlərinə, bu gidiklərinə görə də qarşılarında baş əyirik. Proqramımızın sonuna gəlib çatdıq. Təbii ki, bugün bizim mövzumuz 2006-cı ilin 22 maya 1 Xordat hərəkatının il dönümü ilə bağlı idi. Bir daha bundan bağlı millətimizi təbrik edərək, yenə söz sizindir bundan bağlı, yəni Güney Azərbaycanın gələcəyi ilə bağlı, Quzeydə daha hansı işlər görülməlidir, bundan bağlı sizə eşitmək istəyərdim. Rüfət bəy, mən açıqcası Azərbaycan dövlətindən bəzən olur, yəni bizim yoldaşlarımız, dostlarımız daha maksimalist bu məsələlərdə deyək ki, fəaliyyətlərin göstərilməsi, münasibətin bildirilməsini xərc edirlər, amma istəyirlər. Amma mən açıqcası şəxsi fikrim ondan ibarətdir ki, Güney Azərbaycan məsələsində münasibətdə Quzey Azərbaycanda daha çox ictimai toplum, ictimai sektor öz sözün deməlidir. İstər media olsun, istər qeyri-hökumət təşkilatları sektoru olsun və cəmiyyətin siyasi partiyaları olsun. Yəni, dövləti burada bu məsələdə birinci, deyək ki, önə vermək bu məsələlərlə bağlı. Mən şəxsən bunu indiki dövrdə, xüsusilə yəni, hal-hazırki dövrdə o qədər məqsədə uyğun hesab etmirəm. Amma dediyim kimi, ictimai sektor üçün bu barədə heç bir problem yoxdur. İctimai sektor müasir, yəni dünyada olan imkanlardan istifadə edib, Güney Azərbaycandakı soydaşlarımıza onların milli mədəvi haqları uğrunda apardıqları mübarizəyə hər cür dəstək verə bilərlər. İstər beynəlxalq təşkilatlarda, istər ölkə daxilində informasiya dəstəyi də verə bilərlər, kütləvi müəyyən aksiyalar da keçirə bilərlər. Əlbəttə. Və burada qısaca bir istərdim ki, ümumiyyətlə, Azərbaycanda bir hüquq müdafiə, deyək ki, sektoru da var. Quzey Azərbaycanla bağlı müəyyən hesabatlar olur ki, insan haqlarının durumu ilə bağlı müəyyən beynəlxalq qurumlara hesabatlar göndərilər. Çox arzu olunardı ki, siz bayaq həbsdə olan insanlarla bağlı da məsələlərdə çox diqqətli olsunlar, o hesabatlara salınsın və daimi olaraq beynəlxalq insan haqları qurumlarına göndərilsin. Yəni, dediyim odur ki, biz yenə bundan yəni, kim nə bacardığı qədər, bəli. Yəni, Güney Azərbaycan bizim üçün müqəddəsdir, bəli. Fərq etmir, yəni, arazın o tay olsun, bu tay olsun, vətən bütövlüyünü, insanların
şuurunda saxlamaqdan ötürü siz də Türkistan olaraq əlinizdən gələn edirsiniz. Biz də soydaş olaraq nə qədər ki varıq, davam edəcəyik. Sizə bir daha təşəkkür edirəm bu günkü proqrama gəldiyinizə görə. Əziz izləyicilərimiz, 2006-cı ilin Bir Xordat Hərəkatı, Oyanış Hərəkatımızın il dönümünü həsr etdiyimiz soydaşın bugünkü buraxılışı burada sona çatır. Bir daha nəzərinizə çatdırıram ki, bugünkü verilişimizdə Türkistan qəzetinin baş redaktoru Aqil Cəmal iştirak edirdi. Aqil bəy, sağ olun. Çox sağ olun, təşəkkürlər bir daha sizə. Sağ olun, Allah'ın anında.